təvhidli haqqında Quran-ı Kerimdə söhbət açılanda belə buyurulur. İhdəl husnəyeyni. Allah şəhidlikdən danışarkən onu Həsən kimi təqdim etmir. Əhsən kimi təqdim edir. Şəhidlik gözəl məqam deyil, çox gözəl bir məqamdır. Yəni gözəl, çox gözəl yaradılışın sonluğu, sonluğu çox gözəl bitir şəhadətlə. Yəni Allah Teala şəhadətə belə tərif verir, o gözəl deyil, çox gözəldir. Biri dua edirdi, əlin qaldırıb Allah'a nəsə istəyirdi. Xeyrə mətus al. Allahım, o ki çox xeyirlidir, onu mənə nəsib elə. Peyğəmbər dedi, əgər bunun duası qəbul olsa, şəhid olacaq. Çünki çox xeyirlidir bu məqam, hər adama nəsib olmaz. Çox bərəkəti var. Və mən şəhidlərimizə Allahdan rəhmət edirəm. Allah 20 yanvar şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur eləsin inşallah.